Tariximizə qanlı hərflərlə yazılan Xocalı soyqırımının 25-ci il dönümü ilə əlaqədar paytaxtda silsilə tədbirlər keçirilir. Xocalı soyqırımının 25-ci il dönümü ilə əlaqədar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində əl işlərindən ibarət sərgi müsabiqə təşkil olunub. Tədbirdə Nazirlik əməkdaşlarının uşaqlarının 120-dən çox təsviri incəsənət əsəri nümayiş etdirilir. Əsərlərdə uşaqların bu qətləmə baxışları əks olunur. 5 yaşlı Kənan Fətullayev da Xocalı haqqında öyrəndiyi məlumatları rəsm əsərlərində təsvir edib. Xocalıya aid səkilər çəkmişsən, tam əskər bayraq. Xocalı soyqırımı yaşından asılı olmayaraq hər bir Azərbaycanlının yaddaşına həkk olunub. Xocalı faciəsi hamı kimi mənim də ürəyim ağrıdı və bu haqda da çəkib çəkməyə özümə borc bildim. Bunu çəkib xanımı göstərmək istədim ki, Xocalı faciəsini biz uşaq olsaq belə biz onu unutmuruq və heç vaxt unutmayacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində keçirilən tədbirdə Xocalı soyqırım qurbanlarının xatirəsi bir dəqiqəli sükutla yad edilib. Tədbirdə 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə Ermənistan Silahlı Qüvvələr tərəfindən Xocalı şəhərində Azərbaycanlılara qarşı törədilən qanlı qətliamdan bəhs olunub. Xocalı soyqırımına ilk dəfə siyasi qiymət verilməsi yönündə ümummilli lider Heydər Əliyev tərəfindən görülən işlər diqqətə çatdırılıb. Vurğulanıb ki, Prezident İlham Əliyevin həyata keçirdiyi daxili və xarici siyasət Erməni qəsbkarlığının ifşası üzrə yönələn uğurlu addımlar bəhrəsini verməkdədir. Tədbirdə Xocalı faciəsi ilə bağlı həqiqətlərin dünya ictimaiyyətinə çatdırılmasında Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə keçirilən Xocalıya ədalət kampaniyasını xüsusi qeyd edilib. Sərgi müsabiqədə rəsm əsərlərinin müəlliflərinə fəxri fərmanlar təqdim olunub.